Mən izləyici salam, salam olsun. Bugün mən sizə toyuq əti ilə zəngli kərəm dolması edirəm. Boşqabdakı mənim öz qarışma qoyduğum kərəm dolmasıdır və ancaq belə deyək də bunu keçə bildim. Yəni çox gözəl çıxmışdı əslində. Sadəcə olaraq bu qədərini keçə bildim. Və deməli suya bir yemək qaşığı duz əlavə edirəm. Daş duzdan hansı ki turşiyə istifadə etdiyimiz suyun çox olmasına baxmayın. Çünki duzumuz da daş duz bilirsiniz 2 yemək qaşığını əvəz edir. Daha sonra isə kərəmlərimi yağıya bölürəm və yağ olacaq şəkildə düz üzünü yox, üzünü tərs çevirəcək qoyursanız kərəmləriniz daha aydın şəkildə və rahat çıxa. Başqa videolarımda həmişə mən kərəmləri özüm tək-tək ayırdım. Bu dəfəsində isə mən düşündüm ki, bu şəkildə edim və bu şəkildə etdim. İnanın ki, o qədər mənə rahat oldu ki, yəni kərəm tez və rahat bir şəkildə çıxdı. Mənim əlimdən çox tutdu bu üsul. Əminəm ki, xanımlar bu üsulunu etsələr, onlar üçün çox rahat çıxar və işlərini rahat etmiş olarlar. Daha sonra isə toyuq ətini mən keçirmişdim ət keçən maşından və keçirdikdən sonra içərisində duz, istot vurdum, sarı kök vurdum və biber və pomidoru da hər hansı bir keçirəndən keçirdim və daha sonra isə üzərinə zinc də vurdum, yəni qoydum. İçərisində zinc vuranda inanın ki, kərəm dolması çox dadlı olur. Bir biber kərəm dolmasını çox dadlı edir, yer kökü biber. Bir də zinc çox dadlı edir. Bu şəkildə etsəniz əmin ola bilərsiniz ki, yəni dadlı olacaqdır yeməyiniz. Və hamısını yaxşı-yaxşı duz, istot, sarı kök döküb qarışdırdım. Qarışdırdıqdan sonra isə kərəmlərimi hazır bir şəkildə yağıya bölmüşdüm və suda pötdətmişdim. Hazır bir şəkildə kərəmlərim rahat bir şəkildə çıxdı. Yedə qalan hissəciklərdən isə mən həmişə xoşlayıram ki, yedə qalan hissəciklərdə suyun içərisinə atım və onları da boşqabın qırağında servis formasında edək yeyilsin. Yəni, çox faydalıdır əslində kərəm. O hissəni heç vaxtı atmıram. Əgər yeyilməyə geçsə, o zaman həmin kərəmdən boş istifadə edirəm, yəni atmıram. Daha sonra isə sizə deyim ki, toyuq ətinin içərisində şüyüd və keşnişdə istifadə etmişəm. Yəni, göyərdim, mütlaqa mən hər zaman istifadə edəm evdə olduğu zaman. Təbii ki, də çox dadlı alınır. Bu dəvəki kərəm dolmam da çox dadlı və fərqli idi. Yəni, hər kəs çox bəyənmişdi. Büküyəm və deməli bu şəkildə çıxardım. Çıxartdıqdan sonra deməli ətimi hamısını qarışdırıb, duz deyib, sarı kök deyib istotladıqdan sonra kərəmi büküyəm. Bükməmişdən əvvəl kərəmin bilirsiniz bu qat hissəsi var və qat hissəsini kəsirik əlimizlə. Kərəm dolmanın tam şəkildə necə qat hissəsini kəsilməsi mənim əvvəlki kərəm dolmalarımda var deyə o əsələn heç birisindən keçmədim. İstədim videom biraz qısa olsun. Sadəcə kərəmin necə pütlədilməsini sizlərlə paylaşmaq istədim və bir də toyuq ətindən içərisində zinc qatmaqla necə dadlı olduğunu göstərmək istədim. Bükük və bükdükdən sonra qazanımıza yığıq. O hissədən heç birisini keçmədi. Mənə gələk ki, ehtiyac yoxdur. Və daha sonra isə üzərinə biraz su, bir də yağ əlavə edirəm. Və daha sonra isə kərəm dolmam hazır olur. Yəni, o şəkildə etsəniz, əziz xanımla əminəm ki, çox bəyənəcəksiniz. Məni izləyən, kanalımı izləyən, bəyənən, yorum yazan, mənə dəstək olan hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Kanalı olanlara demək istəyirəm ki, əgər siz mənə dəstəksinizsə, əmin olun ki, mən də sizə dəstəyəm. İzləyən hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Bəzən olur ki, video üzərində danışmaq məcburiyyətində qalıram, çünki səs düşür deyə bilirsiniz. YouTube-da iş görərkən, hər hansı bir video çəkərkən qıraqdan səs gəlməməlidir. O yüzden bəzən məcbur olam ki, videolar üzərindən danışım. Buna görə, yəni, üzülü sayın.
Ən əsası mənim əl qabiliyyətimdir və iş görməyimdir. Bunu da siz mənim videolarıma baxaraq müxtəlif ideyalar əldə edə bilərsiniz. Çünki hər dəfəsində yeməklər müxtəlif olur və eyni yeməyi təkrar qoymaq da heç sevməm. Və əminəm ki, bütün videolarımı da baxaraq bəyənirsiniz. Əgər bəyənirsinizsə də kanalıma abunə olmağı unutmayın. Yeni gələn izləyiciləri də bəyənməyi və abunə olmağı unutmayın və izlədiyiniz üçün də təşəkkürümü bildirirəm demək istəyirəm. Bütün hamısını yığdıqdan sonra üzərinə kələmləri yığdım, suyunu və yağını əlavə etdim. Düz yarım saatda dolmam hazır oldu. Çox gözəl alınmışdı və əminəm ki, siz də bu şəkildə etsəniz çox dadlı olacaqdır. Xoş olsun.